Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Xəzər Xəbərin hazırladığı flash xəbərləri izləyirsiniz. Studiyada Nigar Mirzəyevadır. Milli Olimpiya Komitəsində 2019-cu ilin idman yekunlarına həsr olunan mərasim keçirilib. Azərbaycan Respublikasının prezidenti, Milli Olimpiya Komitəsinin prezidenti İlham Əliyev mərasimdə iştirak edib. Dövlət başçısı tədbirdə çıxış edib. Sonra Azərbaycanda bədən tərbiyəsinin və idmanın inkişafında xidmətləri olan və 2019-cu ildə yüksək nailiyyətlər qazanan idmançılara və idman mütəxəssislərinə mükafatlar təqdim olunub. Bu çərçivədə Prezident İlham Əliyev ölkəmizdə idmanın inkişafında xidmətlərinə görə 3 nəfərə Prezidentin fərdi təqaüdünün verilməsi haqqında sənədləri təqdim edib. Həmçinin 7 nəfərə bədən tərbiyəsi və idman xadimi, eləcə də idman səhiyyəsinin inkişafındakı xidmətlərinə görə 2 nəfərə əməkdar həkim, 1 nəfərə isə əməkdar jurnalist fəxri adlarının vəsiqələrini təqdim edib. Bundan başqa tədbirdə 8 nəfər Milli Olimpiya Komitəsi Prezidentinin fəxri fərmanları ilə təltif olunub. Prezident İlham Əliyev 2019-cu ildə yüksək nailiyyətlər göstərən bir qrup idmançıya və idman mütəxəssisinə ümumilikdə 23 nəfərə yeni mənzillərin orderlərini də təqdim edib. Daha sonra Milli Olimpiya Komitəsinin İcraiyyə Komitəsinin üzvü, Miniatür Kitab Muzeyinin təsisçisi və rəhbəri, əməkdar incəsənət xadimi Zərifə Salaxova Prezident İlham Əliyevə xatirə hədiyələri təqdim edib.